Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bugün mən sizə banan qabağının faydalarından danışacağım. Bananın özü faydalı meyvə olduğu kimi, onun qabağı da bir çox xeyirli xüsusiyyətlərə malikdir. Belə ki, banan qabağında çoxlu vitamin və minerallar mövcuddur. Adətən bananın meyvəsini yiyib qabağını zibil qutusuna atmağa vərdiş etmişik. Ancaq əslində, onun faydaları saymaqla bitməz. Bir çox sahədə banan qabığı bizim köməyimizə gələ bilər. Beləliklə, sadalayaq. 1. Gümüşün cilalanması. Əgər siz sevimli bəzək və ya hər hansı xoşladığınız əşyanızın solduğunu, ilk günkü parıltısını itirdiyini görürsünüzsə, əminliklə onların bu şəkildə ağardılmasına başlaya bilərsiniz. Banan qabığını blenderlə xırdalayın. Alınan kütləni diş məcunu halına gələnə qədər su ilə qarışdırın. Bir bez parçasını alınan məhlula batırın və gümüş səthi cilalamağa başlayın. Prosedur zamanı siz səthin parladığını və əvvəlki kimi təmiz olduğunu görəcəksiniz. Sonra məhlulun qalıntılarını su ilə təmizləyin və yumuşaq bez parçası ilə səthi qurulayın. 2. Ayaqqabıların təmizlənməsi. Banan qabığı özündə mum və yağ kimi təbii maddələr ehtiva edir ki, bu maddələr vasitəsilə dəri ayaqqabını təmizləmək və ona parlaqlıq vermək mümkündür. Bunun üçün ayaqqabının əvvəlcədən təmizlənmiş dəri səthini ehtiyatla banan qabığının yumuşaq iç tərəfi ilə sürtmək lazımdır. Sonra isə yumuşaq selluloz dəsmal və ya quru bez ilə qurulayın. 3. Cızılmış DVD və ya CD-lərin bərpası. Bu məsələdə banan qabığının faydası əvəz olunmazdır və bunun müqabilində elə də çox əziyyət çəkmək lazım gəlməyəcək. Cızılmış diski götürün və onun səs və videonun oynadıldığı düz səthdən üzü yuxarı qoyun. Etiket bu zaman aşağıda qalmalıdır. İlk öncə səthi bananla 2 dəqiqə ərzində silin. Sonra yumuşaq bezi şişə səthlər üçün nəzərdə tutulan təmizlik vasitəsində isladaraq onunla diski banan qalıqlarından təmizləyin. Disk yaxşı qurudulduqdan sonra ondan yenidən keyfiyyətli şəkildə istifadə edə biləcəksiniz. 4. Dişlərin ağardılması. Əvvəlcə dişlərinizi gündəlik istifadə etdiyiniz adi diş məcunu ilə yuyun. Dişləriniz qismən təmizlənib. İndi isə onları banan qabığının yumuşaq iç tərəfi ilə təmizləmək zamanıdır və bu proses 2 dəqiqədən az olmamalıdır. Banan qabığının tərkibində fosfor, maqneziyum, kalsiyum, mangan, kalium kimi dişlər üçün olduqca faydalı minerallar vardır və bu minerallar diş minasını güclü şəkildə parıldatma xüsusiyyətinə malikdir. Bütün bunlardan sonra dişləri yenidən banan qalıntılarından təmizləmək və istənilən nəticəni əldə edənə qədər gün ərzində 1-2 dəfə bu proseduru təkrarlamaq lazımdır. 5. Tikanı çıxartma. Əgər tikanı çıxartmağa heç bir vasitə kömək etmirsə, onda köməyinizə yenə banan qabığı gələ bilər. Bunun üçün banan qabığını iç tərəfdən tikan olan yerə qoymaq və bitlə sarmaq və ya plaster vasitəsilə yapışdırmaq. 24 saat ərzində bu şəkildə qalmaq tövsiyə olunur. Qabıqda olan fermentlər bezdirici tikanı səthə çıxaracaq və bundan sonra onu çox rahat bir şəkildə dərinin üst qatından çıxara biləcəksiniz. Sonra tez sağalması üçün yaranı təmizləmək lazımdır. 6. Qızıqları sağaldır. Yaraların tez bir zamanda sağalmasına imkan verən yağ və fermentlər sayəsində banan qabığı, sıyrıqlar, qızıqlar və günəş yanıqları, həşərat sancması kimi dəri zədələnmələrinin də sağaldılmasında yardımcı olur. Bunun üçün banan qabığını yumuşaq tərəfindən yaranın, yanıqın və həşərat dişləyən yerin üzərinə qoyaraq plasterla bərkitmək və ya onunla dərinin zədələnmiş hissəsini silmək kifayətdir. Bu proseduru dərinin sizi narahat edən zədələnmiş hissəsi tam şəkildə sağalana qədər hər gün davam etdirmək məsləhət görülür. 7. Təbii kosmetik vasitə kimi. Bu vasitə məhz üz dərisi, boyun, dekolte zonası, əllər üçündür. Bananın tərkibindəki fermentlər dərini minerallarla qidalandıraraq onu mükəmməl şəkildə təmizləyir və nəmləndirir. Tərkibindəki antioksidantlar isə dezinfeksiya edici təsir göstərərək dəri qatlarındakı iltihabı aradan qaldırır. Üzünüzü və bədəninizin
digər hissələrini banan qabağının yumuşaq hissəsi ilə təmizləməklə siz dərinizin tez qocalmasının, quruluq və qırışların əmələ gəlməsinin qarşısını alır, dərinin təravətliyini, sağlam rəngini və parlaqlığını bərpa etmiş olursunuz. 8-ci, bitkilərin gübrələnməsi və təmizlənməsi. Banan qabığının tərkibində azot, maqneziyum, fosfor, kalsiyum, qalium kimi maddələr vardır ki, onlar bitkilərin keyfiyyətli artımı üçün faydalıdır. Bunun üçün banan qabığını kiçik hissələrə bölmək və bitkinin dibinə qoyaraq üzərinə torpaq tökmək lazımdır. Bu yolla parçalanma prosesində torpağa qidalandırıcı maddələr daxil olacaq. Banan qabığını torpağa həmçinin gübrə ilə birlikdə də qoymaq olar. Belə ki, gübrə də mineral qaynağıdır. Otaq güllərinin banan qabığı ilə gübrələnmək üçün qabığı sobada və ya təbii yolla qurutmaq, sonra qurumuş halda xırdalamaq, ən yaxşısı toz halında əzmək və bitkinin olduğu torpaqla qarışdırmaq lazımdır. Bu tozu tədarük etmək və periodik olaraq gül qabına əlavə etmək də olar. Təzə banan qabığının yumuşaq hissəsi ilə güllərin yarpaqlarını silmək, bununla da onları çirklənmədən qorumaq, qidalandırmaq və parlaqlıqlarını bərpa etmək mümkündür. 9-cu bitki bitləri ilə mübarizə. Banan qabığını böyük olmayan hissələrə doğrayıb azacıq qurudaraq bitkinin torpağına çox dərin olmayan şəkildə bastırsanız, bu effektiv şəkildə bitkilərdə əmələ gələn bitlərin məhv edilməsində böyük rol oynayacaq. 10-cu banan qabığından müalicəvi kvas. Banan qabığından akademik Boris Vasilyevich Balatovun metodu əsasında müalicəvi kvas hazırlamaq olar. Qazlı içkinin tərkibində olan triptofan maddəsi toksinlərin aradan qaldırılmasında və orqanizmin təmizlənməsində effektiv təsir göstərir. Bundan əlavə kvasın bəzi növlərindən xroniki və kəskin xəstəliklərin, həmçinin onkoloji xəstəliklərin profilaktikası və müalicəsində istifadə etmək olar. Həmçinin banan kvası gözəl şəkildə susuzluğu aradan qaldırır və tərkibindəki kalori minimum dərəcədədir. Bu isə tez arıqlamaq və ya ideal bədən quruluşunu qorumaq istəyən insanlar üçün olduqca önəmlidir. 11-ci. Banan qabığından evdə çəkilmiş sirkə. Banan qabığından gözəl ev sirkəsi əldə etmək üçün istifadə etmək olar. Bu şəkildə hazırlanmış sirkə maraqlı, tur, şirin tonlara malik azacıq acı dada malik olacaq, həmçinin banan qabığının bütün faydalı xüsusiyyətlərini tam anlamada özünə toplayacaq. Belə sirkədən salatlarda dadverici kimi və şorbaların ingredienti kimi istifadə etmək olar. 12. Daha şirəli ət. Əti hazırlayacağımız tavanın dibinə banan qabığı düzürük. Bu ətin daha şirəli, zərif qalmasını və yanmamasını təmin edir. Bu metoddan daha çox Asiya mətbəxində istifadə olunur. Əlbəttə ki, banan qabığını qızdırmadan öncə onu yaxşı yumaq və mum örtüyü çıxarmaq lazımdır. Göründüyü kimi, bəzən məişətdə və sağlamlığımız üçün istifadə eləyə biləcəklərimizi bilmədən zibil qutusuna atırıq. Halbuki, bahalı vasitələrə pul xərcləmək yerinə asan və sərfəli şəkildə bunlardan istifadə edə bilərik.